Prezident İlham Əliyevin yeni subsidiya mexanizminin yaradılması haqqında fərmandan irəli gələrək bu ilin əvvəlindən fermerlərə dövlət yardımının yeni mexanizmlə çatdırılması prosesinə başlanılıb. Proses necə davam etdirilir və hazırda hansı mərhələdədir? Bax, bu barədə suallarımızı studiyamızın qonağı Aqrar Kredit və İnkişaf Agentliyinin sədri Mirzə Əliyev cavablandıracaq. Mirzə müəllim, salamlayıram sizi. Axşamınız xeyir olsun. Mirzə müəllim, elə isə gəlin ilk olaraq proses hansı mərhələdədir? Bundan başlayaq. Ümumiyyətlə statistik rəqəmlər nə deyir və bu günə qədər elektron sistem vasitəsilə qeyd keçən nə qədər sayda fermerə subsidiya ayrılıb? Çox sağ olun. Vacib mövzuya görə tərəfinizdən də qeyd olunduğu kimi artıq cari ildən fermerlərə subsidiyaların verilməsi yeni mexanizm üzrə həyata keçirilir. Yəni artıq fermerlərimiz heç bir sənəd, yəni kağız daşıyıcılarından istifadə etmədən subsidiyalar üçün elektron kənd təsərrüfatı informasiya sistemindən istifadə edərək öz evlərindən bəyanlar həyata keçirirlər. Məlumat üçün bildirmək istərdim ki, artıq bu günə qədər sistem üzrə 505 min nəfərdən artıq fermerimiz qeydiyyatdan keçmişdir. Yəni onların hər biri üçün müvafiq elektron kabinetlər formalaşdırılmışdır. Eyni zamanda da həm çoxilli əkmələr, payızlıq əkmələr və yazlıq əkinlər üzrə ümumilikdə 401 min 500 nəfərdən artıq fermerimiz öz bəyanlarını həyata keçirmişlər və həmin fermerlərdən artıq 396 min 500 nəfərdən artıq şəxsə müvafiq subsidiya ödənişləri həyata keçirilmişdir və həmin məbləğin cəmi 215 milyon manatdan artıq bir vəsaiti əhatə edir. Təbii ki, həm çoxilli əkmələrə görə, həmçinin də yazlıq əkinlərə görə hal-hazırda ödənişlər davam etdirilməkdədir. Məlumat üçün eyni zamanda bildirmək istərdim ki, elektron kənd təsərrüfatı informasiya sistemindən istifadə edərək fermerlərimiz hər 6 növ subsidiya üzrə müvafiq bəyanlarını 6 növ subsidiya. 6 növ, bəli, ümumilikdə subsidiya növləri var. Bunlar əkin, məhsul və toxum subsidiyaları, eyni zamanda heyvandarlıq istiqaməti üzrə isə baramaçılıq üçün olan müvafiq bildiyiniz subsidiya, arıçılıq üçün olan subsidiya və heyvan olan subsidiyadır. Hansı ki, süni mayalanmaya görə, doğulan heyvanlara görə verilir. Bildirmək istərdim ki, artıq süni mayalanma yolu ilə cari ildə 35 mindən artıq doğulmuş heyvana görə fermerlərimizə hər doğulan heyvana 100 manat olmağına müvafiq subsidiyalar təqdim olunmuşdur. Mirzə müəllim, ümumiyyətlə, yazılıq əkin məlumatlarının yoxlanılması prosesi necə? Yəni, bu istiqamətdə işlər hansı mərhələdədir? Bildiyiniz kimi, müvafiq qaydalara uyğun olaraq tərəfimizdən fermerlərin seçmə üsulu ilə, yəni əvvəlcədən alqoritmlərlə yazılıb və müəyyən olunmuş siyahı əsasında fermerlərimizin sahələrinin monitorinqləri həyata keçirilir. Bunlar həm çarpaz yoxlamalar, həm yerində olan yoxlamalar, eyni zamanda da bildiyiniz kimi Azərkosmosun müvafiq imkanlarından istifadə edərək aerokosmik çəkilişlər vasitəsilə və avtomatlaşdırılmış bir yoxlamalardır. Hal-hazırda o proses artıq demək olar ki, yekunlaşmaq üzrədir. Yenə də peç üzərindən yoxlamalar aparılır. Təbii ki, həm peç üzərindən, həm dronlar vasitəsilə, həm yerində yoxlamalar, yəni bunlar həmişə, yəni il ərzində davam edən proseslər olaraq olacaq, qalacaqdılar. Mirzə müəllim, ümumiyyətlə fermer kartlarındakı vəsaitlərin nağdlaşdırılması prosesində hesab edirəm ki, siz də mənimlə razılaşırsınız, şəffaflıq önəmli amillərdən biridir. Bu məsələlər necə tənzimlənir? Ümumiyyətlə yeni subsidiya sisteminin əsas vacib məqamlarından birisi o idi ki, fermerlərimizə subsidiyalar onların kartlarına tam şəkildə köçürülsün və onlara liberallaşmış bir seçim imkanı verilsin ki, onlar istədikləri gübrəni, pestisidi, toxumlu, istədikləri təchizatçıdan əldə etsinlər və bu sahədə biz bazarda təbii ki, çox güclü və ciddi bir canlanma müşahidə etdik. Yəni, ümumilikdə təchizatçılarımızın sayı əvvəl 10-12 ətrafındaydısə, cari ildə bu sayı artıq 90-dan yüksəkdir, yəni hər hansı bir dövriyyəsi olan. Təbii ki, fermerlərimizə də artıq 428 mindən artıq fermer kartları verilib, onların istifadəsindədir. Təbii ki, burada vacib məsələlərdən birisi də ölkənin təşviq etmək istədiyi bildiyiniz kimi subsidiyaların 25%-i nağdlaşdıra bilərlər, 75%-i isə nağdsız şəkildə həyata keçirilir. Yəni, əmin olmaq istərdik ki, bu subsidiyalar təyinatı üzrə, yəni gübrə, pestisid və toxumlara görə istifadə olunur. Təbii ki, bunun böyük əksəriyyəti, yəni böyük bir hissəsi təyinatı üzrə gedir, proses davam edir, fermerlərimiz bəzilər istifadə ediblər, bəziləri öz payızlıq əkinlərində də istifadə edəcəklər. Təbii ki, proses ərzində müəyyən negativ hallar da
aşkarlanıb, artıq kütləvi informasiya vasitələrindən sizin də kanalınızda məlumatınız olduğu kimi Kənd Təsərrüfatı Nazirliyi, Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsi ilə bircə çox uğurlu bir əməliyyat təşkil olundu və həmən o cinayətkar qruplaşma, hansıda ki, mütəşəkkil şəkildə birləşmişdilər və fermerlərin etimadından istifadə edirdilər. Eyni zamanda təbii ki, bəzi fermerlər bilərəkdən, bəziləri maliyyə savadlığı olmadığından bu cinayətkar qruplaşmayla birləşərək vəsaitlərin nağlaşması istiqamətində işlər görürdülər. Təbii ki, hal-hazırda istintaq prosesi davam edir. Mən inanıram ki, bütün bu proseslərə hüquq normaları çərçivəsində belə qanuni qiymət veriləcək və bu sahədə mən bildirmək istərdim həm fermerlərimizə, eyni zamanda da təchizatçılara artıq tələblər də sərtləşməyə uyğun doğru gedir. Eyni zamanda da bu kimi hallarda bildirmək istərdim, xüsusən fermerlərimiz bilsinlər ki, onlar gələcək illərdə subsidiya almaq hüquqlarından məhrum olacaqlar. Eyni zamanda yəni bu kimi neqativ hallarla rastlaşdırılır. İştirak edən şəxslər, bəli, onlar yəni iştirakçıdırlarsa onlar subsidiya almayacaqlar. Eyni zamanda bilirsiniz, qaydalar var, ona müvafiq olaraq baxılır. Yəni bütün bunlar daim izlənir, elektron sistemdir, real vaxt rejimində. Biz orada hər hansı bir kənar çıxmanı dərhal müşahidə edə bilirik. Mən xahiş eləmək istərdim, həm də tələb eləmək istərdim, həm fermerlərimizdən, eyni zamanda da təchizatçılarımızdan ki, dövlətimizin yaratmış olduğu belə çox liberal və eyni zamanda açıq bazar şəraitindən negatif hallar üçün istifadə etməsinlər, tam tərsi olaraq yüksək məhsuldarlıq, yüksək mənfəətli üçün istifadə etsinlər. Məsələn, fermerlərin texnika təchizatı ilə bağlı hər hansı bir problem qeydə alınmıb ki, xüsusilə indiki şəraitdə, pandemiya dövründə? Bildiyiniz kimi, pandemiya şəraitində fermerlərimizə müvafiq dəstəklər verildi, müvafiq şərait yaradıldı ki, onların hərəkət azadlığında heç bir problem yaranmasın və bu sahədə Nazirliyin Aqrar Xidmətlər Agentliyi tam dəstək verdi öz Dövlət Aqrar İnkişaf Mərkəzləri vasitəsilə. Texnika təchizatına gəldikdə isə bildiyiniz kimi artıq əkin dövrü demək olar ki, yekunlaşmaq üzrədir, heç bir problem müşahidə olunmayıb. Digər istiqamətlərdə də fermerlərimizin kənd təsərrüfatı texnikalarını əldə etməkləri davam edir. Bildiyiniz kimi dövlətimiz tərəfindən fermerlər 20% ilkin ödəniş etdikləri təqdirdə 40%-lik dövlət subsidiyası, yəni güzəşti təqdim olunur onlara heç bir geri ödəmə olmadan. Eyni zamanda da müvəkkil banklar vasitəsilə fermerlərimizə 40%-lik hissə 5 il ərzində faizsiz olaraq təqdim olunur. Yəni faizləri dövlətimiz fermerlər üçün üzərinə götürür. Bu cənab prezident tərəfindən artıq ötən ildə belə idi, irəli sürülmüş çox yaxşı bir vacib bir addım idi. Və bildirmək istərdim ki, cari il ərzində artıq fermerlərimizə 40%-lik kredit hissəsi və subsidiya hissəsi bir yerdə olmaqla 55 milyon manatdan artıq maliyyələşmə ayrılıb. Bunun 36 milyon manatı güzəştlərə, qalıq hissə isə fermerlərimiz üçün müvafiq kreditləşmələrə ayrılıb və bu dəstək ilin sonuna qədər də davam etdiriləcək. Çünki bu fermerlərimizin, sahibkarlarımızın ölkənin kənd təsərrüfatına birbaşa investisiyasını təşviq edir. Təşəkkür edirəm, çox sağ olun, vaxt ayırdınız. Studiyamıza gəldiniz və suallarımızı cavablandırdınız. Xatırladım ki, studiyamızın qonağı AKİA-nın sədri Mirzə Əliyev idi. Biz onunla fermerlərə yeni mexanizmlər vasitəsilə subsidiyaların verilməsinə dair müzakirə apardıq. İqtisadiyyat